Sumqayıt şəhərinin simasında aparılan köklü dəyişikliklər şəhərdə tərəqqinin sürətlə getdiyindən xəbər verir. Əhalinin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində müəyyən tədbirlər görülür. Görülən işlərlə bərabər şəhərin mikrorayon və məhəllə daxili yollarına asfalt örtüyü çəkilir. Hazırda bu işlər şəhərin 4-cü məhəllə ərazisində aparılır. Burada uzun müddət idi ki, yollar baxımsız və bərbad vəziyyətdə idi. Sakinlər əsasən yollarda yaranan kələ kötürlükdən, hətta keçilməz halda olduğundan şikayət edirdilər. Bütün bunlar nəzərə alınaraq 4-cü məhəllə ərazisindəki məhəllə daxili yollar abadlaşdırılır. Görülən işlər təbii ki, təqdirə layiq haldır. Aparılan abadlıq işlərinə şəhər sakinləri öz münasibətlərini bildiriblər. Belə bir şey görməmişdik. 10 ildir də buradayam. Valla, nə maşın düzəməli işləyirdi buradan. İndi canlarını Allah sağ eləsin, sağ olsunlar ki, bizi bax belə ağ günə çıxartdılar. Maşınımız da yaxşı gedir, gəlir, uşaqlar da oynayırlar. Görmədiyimiz günə düşmüşük bir sözlə. 1993-cü ildən yaşayırıq burada. Əvvəl yollar baxımsız idi, bərbad vəziyyətdə idi. Yəni indi sağ olsunlar yolları asfaltlayırlar. Yəni məhəlləmiz gözəlləşib, abadlaşıb. 93-cü ildən ilk dəfədir ki, burada belə bir şey olur. Yəni görməmişdik. Elə o vaxtdan bura köçəndən yollar bərbad vəziyyətdə idi. Görülən işlərə görə ölkə başçısına və icra başçısına təşəkkürümüzü bildiririk. Buralarda bir təmizlik görməmişəm, ta ki indiyə kimi. İndi çox yaxşı işləyirlər, çox yaxşı təmizlik eləyirlər. Gözəl asfalt çəkiblər. Mən bu 7 saylı Körpələr bağçasının valideyninəm. 4 ildir ki, uşağım bura gəlir. Bağçanın həyəti, asfaltı çox pis vəziyyətdə idi. İndi görürük ki, hər şey yaxşıdır. Asfaltlanıb. Abadlıq işləri çərçivəsində Mehmandarov və Rəhman Qəhrəmanov küçəsində bordürlər dəyişdirilərək yenisi ilə əvəz olunur. İşlər yekunlaşdıqdan sonra asfaltlanma işi aparılacaq. Xüsusilə vurğulayaq ki, Bakı küçəsində də yeni asfalt örtüyü çəkilib. Qeyd edək ki, Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramlarının uğurlu icrası nəticəsində Sumqayıt şəhərində aparılan abadlıq quruculuq işləri yüksək səviyyədə davam etdirilir. Yola yeni asfalt örtüyünün çəkilməsi həm sakinlərin rahat gediş-gəlişini təmin edəcək, həm də avtomobillərin hərəkətində heç bir çətinlik yaratmayacaq. Məlumat üçün bildirək ki, Sumqayıt şəhərində mövcud bütün baxımsız halda olan mikrorayon və məhəllə daxili yollar asfaltlanacaq. Həyata keçirilən işlər Sumqayıtın parlaq gələcəyindən xəbər verir. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.